Salam əziz dostlar. Biz əvvəlki mövzularda Rusiya və İran arasında gedən müharibələrin izahına baxdıq. Nəticədə Azərbaycan əraziləri Rusiya və İran arasında bölüşdürüldü. Şimali Azərbaycan Rus çarlığının hakimiyyəti altına düşdü. Biz sizinlə bugün Azərbaycan çarizm dövründə mövzusuna baxacağıq. Azərbaycanın Rusiya hakimiyyəti dövründəki bütün hadisələri biz ümumi 5 planlı bir mövzu şəklində hazırlamışıq. Bu 5 planın birinci planı, birinci hissəsinə baxacaq bugün. Çarizm dövründə Azərbaycanda ictimai iqtisadi vəziyyət necə idi? Burada başqa bölmələr də var. Azərbaycanda çarizm dövründə ictimai iqtisadi vəziyyət. İctimai iqtisadi vəziyyət. Burada əziz abituriyentlər və müəllimliyə namizədlər, mən sizə əhalinin sosial tərkibi, torpaq mülkiyyət növləri, Rusiyanın köçürmə siyasəti, çarizm dövründə Azərbaycanda vergi növləri və Azərbaycanda çarizmə qarşı baş vermiş 30-cu illərin üsyanları. Bu başlıqlar altında mövzularımızın izahına baxacaq. Əvvəlcə Azərbaycanda çarizm dövründə əhalinin sosial tərkibi başlığında daxil olaq. Azərbaycanda əhalinin sosial tərkibi necə idi? Deməli belə. Əhalinin sosial tərkibi. Əziz abituriyentlər, şagirdlər, Azərbaycanda xanlıqlar dövrü ləğv oldu. Azərbaycan xanlıqlarının ləğvi nəticəsində hakim zümrə içərisində bəzi dəyişikliklər baş verdi. Xanlıqlar dövründə xatırlayırsınız, biz hakim zümrə içərisində birinci pillədə xan, ikinci pillədə sultan və məliklər, üçüncü pillədə bəy və ağalar demişdik. Çarizm dövründə isə vəziyyət fərqli idi. Çarizm dövründə bəylər və ağalar üstünlük təşkil edirlər. Onlar birinci pillədə yer alıblar. Ruhanilər də öz mövqeyini qoruyub saxlayıblar. Xatırlayırsınızsa, ruhanilər də xanlıqlar dövründə hakim zümrə içərisində yer alırdılar və çarizm dövründə də öz varlığını qoruyub saxlayır hakim zümrə içərisində. Hətta müsəlman ruhanilərə 1829-cu ildə Rusiya hökuməti Azərbaycana bir dini idarə təsis etdi. Şiə məzhəbli əhalisi üçün Şeyxul İslam, Sünni məzhəbli əhali üçün isə müfti vəzifəsi təsis etdi 1829-cu ildə. Alban katolikosluğu 1836-cı ildə erməni ruhanilərinin təhriki ilə Rusiya hökuməti tərəfindən ləğv edildi və burada Alban katolikosluğuna məxsus mənbələr, Alban mənbələri Rusiyaya aparıldı. Rusiya müharibələri dövründə Azərbaycanda yerli feodalların, müsəlman feodalların torpaqları müsadirə edilmişdi, xüsusilə Tiyul torpaqları. 1830-cu ilin 13 iyul fərmanı ilə bəy və ağaların müsadirə edilmiş Tiyul torpaqları Çar 1-ci Nikolayın xüsusi imzaladığı fərmanla geri qaytarıldı. Ancaq hansı şərtlə şagirdlər? Dövlət idarə etmə sistemində iştirak etməmək şərti ilə bəy və ağaların Tiyul torpaqları özlərinə qaytarıldı. Əhalinin aşağı təbəqəsi, kəndlilər, sənətkarlar, tacirlər, sosial zümrələr içərisində əhalinin aşağı təbəqəsində yer alır. Kəndlilər qruplara bölünür, rəiyyət, rəncbər və elatlardan ibarətdir. Əziz şagirdlər, Azərbaycanda tərəkəmələr adlanan sosial qruplar var. Tərəkəmələr xüsusilə köçmə maldarlıqla məşğul olan, qismən də əkinçiliklə məşğul olan, köçəri həyat tərzi sürən sosial zümrə idi. Çarizmin köçürmə siyasəti nəticəsində otlaq sahələrinin çox hissəsi Rus və ermənilərin əlində cəmləşdi. Köçürmə siyasətinə ayrıca başlıq kimi baxacaq. Rus və erməni əhalinin köçürülməsi nəticəsində tərəkəmələrə məxsus torpaq sahələri Rus və erməni ailələrinə güzəştə gedildi. Çarizm mənbələrdə, sənədlərdə
tərəkəmələri vəhşi mədəniyyətdən uzaq sosial qruplar olaraq adlandırırdı. Tərəkəmələr bu köçürmə siyasəti nəticəsində öz otlaq sahələrini itirdilər və ondan sonra köçəri həyat tərzi sürən tərəkəmələr tədricən oturaq həyat tərzinə keçdilər. Xanlıqların ləğvindən sonra kəndlilər iki qrupa bölünür, əziz şagirdlər, dövlət kəndliləri. İkinci qrup isə sahibkar kəndliləri idi, şagirdlər. Hər bir kəndli qrupları isə öz növbəsində rəiyyətlərə və rəncbərlərə bölünürdülər. Belə, Azərbaycanın əhalinin sosial tərkibi bu şəkildə idi. Bir daha təkrar edir. Hakim zümrə içərisində bəy və ağalar üstünlük təşkil edirdi. Ruhanilər də hakim zümrə içərisində öz varlığını qoruyub saxlayırdılar. Kəndlilər isə dövlət kəndliləri və sahibkar kəndlilərinə bölünür. Və bunlar içərisində də yenə təbəqələşmə mövcuddur. Rəiyyət, rəncbər və elatlara bölgü. Növbəti, torpaq mülkiyyət növləri. Çarizm dövründə Azərbaycanda torpaq mülkiyyətinin hansı növləri vardı? Əvvəla deyək ki, torpaq sahələri, xəzinə torpaqları, yəni xanlıqların ləğvi nəticəsində xan divanına məxsus torpaqlar dövlətin sərəncamına keçmişdi və bunlar xəzinə torpaqları, dövlət torpaqları deyə adlandırılırdı. Bir də bəy və ağaların xüsusi torpaqları vardı ki, bunlar xüsusi sahibkar torpaqları adlanırdı. Əvvəlki dövrlərdən qalma bəzi torpaq mülkiyyət növləri də saxlanırdı. Məsələn, tiyul, mülk və yaxud mülki xalisə, vəqf torpaqları, bunlar da qorunub saxlanırdı. Amma verilmə şəklində fərqli əlamətlər vardı. Məsələn, tiyul əvvəllər orduda və yaxud dövlət qarşısındakı hərbi və mülki xidmətlərinə görə verilirdisə, çarizm dövründə bunun verilməsində prinsip fərqlidir. Çarizmə sədaqət. Tiyulun verilməsində öncəlik şərt çarizmə sədaqət. Yəni, yerli feodallar çar hökumətinə sədaqətlə xidmət etdiyi halda onlara tiyul torpaqları verilirdi. Mülk-mülki xalisə yerli bəy və ağalara məxsus irsi torpaqlardır. Vəqf əvvəllər yalnız məscidlərə məxsus torpaqlar idi, artıq kilsə torpaqları da vəqf əmlakına daxildir. Məscid və kilsələrə məxsus torpaqlar. Rusiya hökumətinin köçürmə siyasəti. Köçürmə siyasəti. Üç mərhələdə baxacaq biz köçürmə siyasətinə. Çarizm dövründə Azərbaycanda Alman əhali, Ruslar və ermənilər köçürülüblər. Əvvəlcə, almanların köçürülməsi məsələsinə bir baxaq. Almanların Azərbaycanın köçürülməsi prosesi. Bu iş 1817-18-ci illərdə həyata keçirilib. Alman ailələrinin Cənubi Qafqaza köçürülməsinin başlanğıcı 1817-18-ci illər. Almanlar üçün Cənubi Qafqazda 8 koloniya salınmışdı. Onlardan ikisi Azərbaycan ərazisində yerləşirdi. İndiki Şəmkir rayonu ərazisində və Xanlar rayonu ərazisində, indiki Göygöl rayonu ərazisində Yelenendorf və Annenfeld koloniyaları salınmışdı. Almanların Azərbaycanın köçürülməsinin nə kimi əhəmiyyətli nəticələri oldu, şagirdlər? Deməli, Almanların gəlişi nəticəsində zirzəmli, çardaqlı və damı kirəmitlə örtülən evlər, Almanlar bu tikinti üslubunu ilk dəfə Azərbaycana Almanlar gətirmişdilər. Yerli hali bu üslubda evlər tikməyi öyrəndilər. Zirzəmili, çardaqlı və kirəmit damlı evlər. 4 təkərli furqon tipli at arabalarından istifadə etməyi də yerli hali Alman kəndlilərindən öyrəndi. Çar Rusiyasının Almanları bura köçürməkdə xüsusi marağı nədən ibarət idi? Avropa əkinçilik üsulunu mənimsəmək Cənubi Qafqaz diyarının iqtisadi fəthinə Almanların gətirəcəyi yeniliklərdən istifadə etmək istəyirdi. Çünki Almanlar köçürülən Almaniyadan qaçıb Rusiyaya sığınan kəndlilər, xüsusilə onlar Württemberg əyalətindən gəlmişdilər. Onlara vəd olunan torpaqlara, yəni Cənubi Qafqaza köçürülməsinə razılıq verilmişdir Rusiya hökuməti tərəfindən. Çünki Rusiya bu işdə maraqlı idi. Alman köçkünlər arasında yüksək ixtisaslı sənətkarlar, mühəndislər
var idi və Rusiya onların əməyindən istifadə etmək məqsədi güdürdü. Almanların köçürülməsi belə. Rus ailələrin Azərbaycana köçürülməsi. Rusiyanın mərkəz quberniyalarında bidətçi və təriqətçi deyə ayrı-ayrı dindar rus təbəqələri vardı ki, bunlar arasında tez-tez münaqişə baş verirdi, qarşı durma yaranır və s. Rusiya belə ünsürləri mərkəz quberniyalardan ucqarlara köçürmək və mərkəzdə sabitliyi təmin etməyə çalışırdı. Buna görə 1830-cu ildə 20 oktyabr tarixində Çar 1-ci Nikolayın imzaladığı xüsusi fərman var. Bidətçi və təriqətçi rusların köçürülməsi haqqında fərman. Bu fərmana əsasən ruslar Azərbaycan ərazisində 1830-cu ildən itibarən köçürülməyə başlandı. Rusların Azərbaycanda köçürülüb məskunlaşdırıldıqları ərazilər Şirvan, Lənkəran, Qarabağ əyalətlərinə köçürülürdülər əsasən rus ailələri. Rusların köçürülməsi sonrakı dövrlərdə də davam edib. 1905-ci il köçürülməsində fərqli məqam var. Nədir burada fərqli məqam şaricilər? Muğana köçürülüb burada ruslar. Rusların Muğana köçürüldüyü dövr Azərbaycan ərazisində Rusiya hökumətinin təhriki ilə ermənilər tərəfindən milli qırğınların baş verdiyi dövrdür. Biz Milli Demokratik Hərəkatı izah edəndə təfərrüatı ilə baxarıq ona. Bu milli qırğınlar dövründə ermənilərlə yerli müsəlman əhali arasında silahlı qarşıdurmanın olduğu bir şəraitdə köçürülmüşdür ruslar Muğana. Ona görə hökumət rusları silahla təmin etmişdi. Öz müdafiələrini təmin etmələri məqsədi ilə 1905-ci ildə Muğana köçürülən ruslar silahla təmin edilmişdi. Bədnam ermənilərin köçürülməsi. Ermənilərin köçürülməsi hansı hadisəyə bağlı məsələdir, əziz şahidlər? Deməli, Türkmənçay müqaviləsinin 15-ci maddəsi demişdik, Qirbayedov tərəfindən hazırlanmış bu maddə. Maddədə ermənilərin İranla Azərbaycan köçürülməsi nəzərdə tutulurdu. 1829-cu il Ədirnə müqaviləsini də izahına daha öncəki mövzuda baxmışdıq. Anadoludan bu müqaviləyə əsasən 90 min erməni əhalisi Azərbaycan ərazisinə köçürülmüşdür. İran və Anadoludan ermənilərin Azərbaycanın köçürülməsi prosesi həyata keçirildi. Ermənilər əsasən harda məskunlaşdırılırdılar? Rusiya bu işə də strateji maraqdan yanaşırdı. Qarabağ, İravan, Naxçıvan və Borçalı ərazisinə köçürülürdü əsasən ermənilər. Köçürülən ermənilərə bir sıra imtiyazlar da verilirdi şarjilər. Nə kimi imtiyazlar verilirdi? 1. Ermənilər zəruri torpaqla təmin olunmalı idilər. 2. 6 il vergilərdən azad edilməli idilər. 3. İrandan alınan təzminat hesabına onlara maliyyə yardımı verilməli idi. Bunu biraz xatırlayaq, yaddaşımızı təzələyək. Xatırlayırsınız da Türkmənçay müqaviləsində belə bir maddə vardı. İran Rusiyaya 20 milyon manat dəyərində təzminat ödəməli idi və o təzminatın böyük bir hissəsi ödənilənə qədər Cənubi Azərbaycan əraziləri Rus qoşunlarının işğalı altında qalmalı idi. İrandan alınan təzminat hesabına maliyyə yardımı söhbət Türkmənçay müqaviləsinə əsasən alınması nəzərdə tutulan təzminatdan gedir. Erməni ailələrinin İranda yaşadığı dövrdə daşınan və daşınmaz əmlakı vardı. Ermənilərə o əmlakını daşımaq üçün 1 il, satmaq üçün isə 5 il möhlət verilməli idi. İranda əmlakını daşımaq və satmaq üçün 1 ildən 5 ilə qədər erməni ailələrinə möhlət verilməsi nəzərdə tutulurdu. Ermənilərin köçürülməsi də bu şəkildə. Vergi növləri. Çarizm dövründə Azərbaycanda vergi növləri. Vergilərin hansı növləri var? Vergilərin əsas növləri mal cəhət, torpaqdan istifadə müqabilində kəndlilərin ödədiyi vergidir. Bəhrə, sudan istifadə müqabilində kəndlilərin ödədiyi vergidir. Müsəlman əhali daha çox vergi ödəyir. Bunu da xatırladıq. Çünki köçürülən Rus, erməni və alman ailələrinə bəzi imtiyazlar verilmişdir və onlar bəzi vergilərdən azad edilir. Xanlıqlar dövründən qalma vergilərdə
artırılmışdı. Bir də əlavə olaraq 1887-ci ildən etibarən Azərbaycan müsəlman kəndliləri hərbi vergi ödəməyə başladılar. Burada səbəb nə idi şairlər? Müsəlman əhali Rus ordusuna hərbi xidmətə çağırılmırdı. 1874-cü ildə Rusiyada hərbi islahat qanunu qəbul edilmişdi. Bu qanuna əsasən müsəlman əhalisi Rus ordusunda hərbi xidmətə çağırılmırdı. Ali müsəlman silkinin övladları istisna olmaq şərti ilə 1887-ci ildə Azərbaycan kəndlilərindən hərbi vergi alınmağa başladı. Hərbi xidmətə gedilməməsi müqabilində ödənilən vergi idi bu. Üsyanlar, çarizmin Azərbaycanda apardığı siyasət 30-cu illərdə çar hökumətinə qarşı üsyanlarla nəticələndi. Baxaq üsyanların ümumi nəticələrinə. Üsyanların baş vermə tarixləri, üsyanların baş verdiyi ərazilər, üsyan rəhbərləri, üsyanların xüsusi səbəbləri, üsyanların hamısını birləşdirən ümumi səbəblər və üsyanların hamısının məğlub olma səbəbləri də eynidir. Bunların hamısına bir-bir baxaq. Məsələn, 1830-cu ildə Çar Balakən bölgəsində Çar Rusiyasına qarşı üsyan baş verdi. Üsyanın rəhbəri kim idi? Şeyx Şaban idi. Bu işdə ona Həmzət bəy də yardım edirdi. Şeyx Şaban və Həmzət bəy kim idi əziz şagirdlər? Şeyx Şaban və Həmzət bəy Dağıstanda müridizm hərəkatının liderlərindən idilər. Onlar Carbalaşan əhalisini müdafiə etmək üçün üsyana rəhbərlik etmişlər. Carbalaşan üsyanının xüsusi səbəbi nədir? Daxili muxtariyyətin ləğvi. Carbalaşan 1803-cü il antlı öhdəlik əsasında Rusiya hakimiyyətini qəbul etmişdi. Ancaq o tarixdən bu yana hələ də daxili muxtariyyətini saxlayırdı. Ancaq 1830-cu ildə Cənub Qafqaz baş hakimi və Rus qoşunları komandanı Paskev üçün hazırladığı xüsusi layihə vardı. Layihəyə əsasən Carbalaşəndə yeni müvəqqəti şura yaradılmalı idi. Şura 9 nəfərdən ibarət olmalı idi. Bu 9 nəfərlik şuranın ilk 3 nəfəri ruslardan olmalı idi sədr və onun 2 müavinləri, köməkçiləri. Yerdə qalan 6 nəfər yerli əhalinin təmsilçiləri oldu. Amma vəzifə bölgüsü elə aparılmışdı ki, vəzifə bölgüsü həmin müvəqqəti şurada elə təmin olunmuşdu ki, bütün səlahiyyətlər sədr və onun köməkçilərinə məxsus idi. Yerli əhalinin təmsilçilərinin sayı ruslardan 2 dəfə çox olmasına baxmayaraq, yerli əhalinin təmsilçilərinin heç bir səlahiyyəti yox idi. Onlar sadəcə müşahidəçi qismində şurada iştirak edirdi. Və bu, muxtariyyətin ləğvi, daxil muxtariyyətin ləğvi və bu ərazidə Rus komendant rejiminin tətbiq edilməsi deməkdir. Buna etiraz edirdi Carbalakən üsyan. 1831-ci ildə üsyanın baş verdiyi ərazi. Üsyan 1831-ci ildə Azərbaycanın Lənkəran əyalətində üsyan baş verib. Üsyana keçmiş Lənkəran xanı Mir Həsən xan rəhbərliyə edirdi. Xatırlayırsa, biz öncəki mövzuda 2-ci Rusiyan müharibəsində demişdik, Mir Həsən xan Abbas Mirzənin hücumuna iştirak etmişdi. Qısa müddətli də olsa Lənkəranda xan hakimiyyətini bərpa etmişdi, amma Ruslar hərbi üstünlüyü ələ aldıqdan sonra o yenidən İrana çəkilmək məcburiyyətində qalmışdı. 1831-ci ildə Lənkərana gələrək Rus hakimiyyətinə qarşı üsyan qaldırmışdı. Lənkəran xan əyalətində baş vermiş üsyanın xüsusi səbəbi əkinə yararlı torpaq sahələrinin çatışmazlığı. Lənkəranda əkinə yararlı torpaq yox idi mi? Var idi. Ancaq biz öncəki bölmədə köçürmə siyasətində, əziz şagirdlər, dedik, yararlı və münbit torpaqlar əsasən köçürülənlərə, bu əraziyə köçüb məskunlaşdırılan əhaliyə verilirdi. Biz öncəki bölmədə, öncəki səhifədə rusların məskunlaşdırıldığı ərazilərə baxmışdıq. Şirvan, Lənkəran və Qarabağ ərazilərində ruslar məskunlaşdırmışdı. Lənkəran ərazisində də xeyli sayda rus ailələri məskunlaşmışdı və münbit torpaqlar onlara verilmişdi. Müsəlman əhali öz torpaqlarının əksəriyyətini itirmişdi. 1837-1838-ci illərdə Quba üsyanı baş verib. Quba üsyanını Hacı Məhəmməd rəhbərliyə edirdi.
Ona bu işdə Yarəli yardım edirdi. Quba üsyanının xüsusi səbəbi iltizam sisteminin daha sərt formada tətbiqi idi. İltizam nədir, şagirdlər? İltizam icarə sistemidir. Xüsusilə vergilərin toplanması hüququnun icarəyə verilməsi burada daha ağır şərtlərlə tətbiq olunurdu. Quba üsyanı digər üsyanlarla müqayisədə sosial tərkibinə görə daha böyük üsyan hesab olunur. Burada hərbi şura fəaliyyət göstərirdi, amma Quba üsyanı da məğlubiyyətlə nəticələndi. 1838-ci ildə üsyanın baş verdiyi digər Azərbaycan əyaləti Şəki əyalətində 1838-ci ildə üsyan baş verdi. Şəkidə üsyana Məşədi Məhəmməd rəhbərliyə edirdi. Üsyanın xüsusi səbəbi xanlıqlar dövründən qalma vergilərin miqdarı burada daha çox idi. Əziz şagirdlər, bu üsyanların hamısı, Çar, Balakən, Lənkəran, Quba və Şəki üsyanlarının hamısını birləşdirən ümumi səbəblər isə komendant idarə üsulu idi. Burada komendantlar və rus məmurları öz başnalığı edirdilər. İkinci səbəb vergi və mükəlləfiyyətlərin çoxluğu idi. Bütün əyalətlərdə üsyanların oxşar səbəbi idi vergi və mükəlləfiyyətlərin ağırlığı. Üçüncü oxşar səbəb yerli feodalların siyasi və mülki hüquqlarının pozulması. Yerli müsəlman feodallar həm dövlət idarəçiliyindən uzaqlaşdırılmışlar, eyni zamanda onlar torpaq mülklərinin çox hissəsini itirmişlər. Milli və dini zülm bu da üsyanın xüsusi səbəblərindən idi. Köçürmə siyasəti bu da üsyanın ümumi səbəblərindən idi. Niyə məğlub oldu üsyanlar? Hamısının məğlubiyyət səbəbi oxşardı. Qeyri-mütəşəkkillik. Üsyanlar mütəşəkkil şəkildə təşkil edilməmişdi. Üsyançı qruplar bir-biri ilə rabitəli şəkildə əlaqəli deyildilər. Onlar dağınıq fəaliyyət göstərirlər və bu məğlubiyyətin əsas səbəblərindən biri. Zəif silahlanma, yerli əhali Rus ordusu ilə müqayisədə silahlanma baxımından zəif idi. Məsələn, yerli əhalidə ən yaxşı halda ov tüfəngləri ilə silahlanmış adamlar var idisə, Rusların artilleriya dəstələri vardı və onlar artilleriya atəşi ilə asanlıqla silahsız əhalini dağıtma imkanına malik idi. Vahid mərkəzin olmaması. Bayaq yuxarıda da dedik, üsyanlar dağınıq şəkildə fəaliyyət göstərirlər və onlarda vahid komandanlıq yox idi. Yerli xarakteri daşıması. Bu nə deməkdir, şagirdlər? Məhəlli xarakteri daşıması da deyə bilərik bu cümləni. Məsələn, Car Balakəndə üsyanın baş verdiyi dövrdə Lənkəranda sabitliyi idi. Lənkəranda üsyanın baş verdiyi dövrdə Şəkidə Qubada sabitliyi idi və s. Üsyanlar bir-biri ilə eyni şəkildə, eyni vaxtda baş versəydi, bəlkə uğur qazana bilərdi. Amma hər biri ayrı-ayrı vaxtlarda və dağınıq şəkildə fəaliyyət göstərdiyinə görə üsyanların hamısı məğlubiyyətlə nəticələn. Rus ordusu ilə müqayisədə üsyançılar sayca az idilər. Bu da üsyanların məğlub olma səbəblərinə daxildir. Həll edici məqamda qətiyyətsizlik və ləngimə. Bunla üsyanların məğlub olma səbəblərinə oxşar cəhətdir. Üsyanlar bu səbəblərlə məğlub oldular. Belə, bu qədər əziz abituriyentlər. Bugünlük biz birinci planımızı, ictimai-iqtisadi vəziyyət planını işlədik. Gələn dəfə sizlərlə Çarizmin Azərbaycanda həyata keçirdiyi islahatlar, inzibati islahatlar, aqrar qanunlar, məhkəmə islahatları, digər burja islahatları və s. bu islahatlara baxacaq. Gələn dərsimizi izləməyi unutmayın. Sağ olun.